Onlar barədə məlumat verildi və mən də yenidən təkrarlayacağam. Kabir üzrə kickbox döyüşüdür. Hakim barədə də məlumat verildi. Ha, döyüş başladı. Qəşəm Məmmədovla Rəhim Əliyev arasındakı döyüşü izləyirik. Qəşəm Məmmədov 20 yaşlı idmançıdır. Peşəkar karyerasında 8 döyüş keçirib, 6-sında qalib gəlib, 2-sində məğlub olub. Daxili İşlər Nazirliyi İdman Klubunu təmsil edir. Rəhim Əliyevə gəldikdə 29 yaşlı kickboksçudur. 13 döyüşdə iştirak edib və 10 qələbə, 3 məğlubiyyətlə karyerasını davam etdirir. Qızıl Əlicək İdman Klubunun təmsilçisidir. Boks üzrə dünya finalçısıdır və eyni zamanda Rəhim Əliyev 2021-ci il İslam Həmrəli oyunlarının da iştirakçısı və hətta finalçısı olub. İhram əlim, növbəti döyüşü izləyirik. Bəli, hal-hazırda ringdə Qəşəm Məmmədov və Rəhim Əliyevdir. Hər ikisi bizim Azərbaycan Kickbox Federasiyası milli komanda üzvləridir və eyni zamanda da peşəkar döyüşlər döyüşürlər. Qəşəm Məmmədovun aktivində demək olar ki, 6 qələbə var peşəkar döyüşdə, 2 məğlubiyyət. Rəhim Əliyevin isə 30 peşəkar döyüşdə qələbəsi var. Və bildirmək istəyirəm ki, Rəhim Əliyev eyni zamanda da peşəkar boksla vuruşur. Boksla da nəticələri var. Qəşəm Məmmədov Sərhədçi İdman Klubunun yetirməsidir Fuad Zeynalovun. Son Resko çempionatının qalibidir. 75 kilogramdadır. Yaşı gəncdir, 20 yaşındadır. Boyu 1.84. Rəhim Əliyev isə rəqibi nisbətən biraz yaşı çoxdur, onun yaşı 29-dur, boyu 1.75, çəkisi 75 kilogram. İndi biz burada doğrudan da çox gözəl bir döyüş izləyəcəyik. Həm Qəşəm Məmmədov, həm Rəhim Əliyev, hər ikisi demək olar ki, çox güclü və texnikalı bir idmançılardır. Rəhim Əliyev Qızıl Əlicək İdman Klubunun baş məşqçisi Rəhim Abbasovun yetirməsidir. Və bu döyüşdə də biz çox yaxşı döyüş izləyəcəyik, inanıram. Maraqlı zərbələri görürük, ara sıra qeyri-adi zərbələr vurulur. Bəli, Qəşəm ayaqlarla daha çox yaxşı istifadə edə bilir. Rəhim Əliyev əllərlə, demək olar ki, boks məktəbi var onun, daha yaxşı istifadə edə bilir. Təbii ki, burada kim daha yaxşı döyüşü qura bildirsə, qələbəni də o qazanacaq. Və burada da maraqlıdır ki, boy fərqi var Rəhim Əliyev. Bəli, boy fərqi var, amma Rəhim Əliyev çox təcrübəli bir idmançıdır. Onun üçün mənə deyək ki, burada elə bir çətin bir şey olmayacaq. Amma Qəşəm Məmmədov gəncdir, çox fiziki hazırlığa sahib olan bir idmançıdır, çox əzimkər bir idmançıdır. Yəni, onların döyüşləri də burada inanam ki, çox maraqlı və bir-birinə qarşı rəqabət dikilir. İndi biz təkrarda da Qəşəmin ayaq zərbəsindən dönərək vurmağı, belə işləməyi, yəni bu bayaq bildirdi ki, Qəşəm Məmmədovun ayaqlarla daha çox üstünlük verməyi görsənir. Özgüvənli görünür. Bəli, özgüvənli bir idmançıdır, çox əzimkar bir idmançıdır. Hər zərbəsi ilə tam dəqiq zərbə vurdu. Rəhim Əliyev də müdafiədə çox
güclü bir idmançıdır. O müdafiəni yaxşı bacarır. Baxmayaraq ki, zərbələr onun əlcəyin üstündə və yaxud da bədəninə deyil. Bu peşəkarda təbii ki, xallar dəqiq zərbələrə də bayaq qeyd etdiyim kimi qeydə alınır. Hər dəyər zərbəni qeydə alınır. Yenidə yaxın məsafədə döyüş davam edir. Yaxın məsafədə əsasən Kabir döyüşlərində diz zərbələri təcrübəli idmançılar bundan çox istifadə edirlər. Burada da bizim idmançılar görsənir ki, Kabir döyüşlərini az qatırdıqları üçün onlar diz zərbələrindən də yaxşı peşəkarcasına istifadə edə bilmirlər, amma çalışdıqları qədər vurmağa çalışırlar. Bu diz zərbələri effektli olduqda da vaxtından əvvəl qalib də bəzən bir çox halda müəyyənləşir. Çünki diz zərbələri əgər effektli alınırsa və əsl vaxtında vurulursa, biraz əvvəl siz də dediniz, qabırğanın zədələnməyə var. Təbii ki, diz zərbəsi ilə dəqiq zərbə vurulanda, yəni bu çox ağır bir nəticə ilə qarşılanır. Yəni diz zərbəsi bir yaxın məsafədə çox qarın nahiyəsinə dəyəndə böyük zədələr əmələ gətirir. Qabırğasında və yaxud da ki, daxil orqanlarında, yəni çox yaxın məsafədən dəqiq güclü zərbələr bəzən deyirsiniz, döyüşün talehini də həll edir. İdmançılarımız əl zərbələrində daha çox üstünlük verirlər. Bu da ki, təbii ki, onlar bir-birində tanıyırlar. Yəni, elə də çəkinmirlər bir-birindən. Həm də ikisi də yığma komandada tanınmış idmançılardır. Və bu üçüncü gündə də onların hər hansı bir gün qələbə qazanacağı bizim tamaşaçılarımız üçün də çox maraqlıdır. Təbii ki. Təbii, bu günləri, məsələn, kickboks izləyənlər bu üçüncü gündə bunların hər hansısa bir qələbəsi doğrudan da çox maraqlıdır bizim izləyicilər üçün. Və hər çəkildə də artıq bir növ müəyyənləşir ki, ölkədə ən güclü olan bəli, hansı idmançıdır? Bəli, təbii ki, hər çəki dərəcəsində ölkə çempionları həməşə diqqət mərkəzində qalırlar. Eyni zamanda Azərbaycan Kickboks Federasiyası tərəfindən həməşə milli komandanın belə deyək, bir nömrə idmançılarını qoruyuruq, onların zədə alınmaması üçün. İndi hələ ki, bizim qarşıda yarışlarımız, dünya çempionatlarımız, Avropa çempionatlarımız noyabr-dekabr aylarında deyə biraz burada vaxtımız var. Onun üçün də peşəkar yarışlarda bizim yığma komandanın üzvlərinin iştirak eləməsini məsləhət gördük. Həm onların təcrübəli artması üçün, həm də ki, idmançılarımızın peşəkar səviyyəsini artırması üçün. Bir çox halda payız aylarında olur, hə? Bu turnirlər. Bu turnirlər əsasən bəli, payız aylarında olur. Bu payız aylarında biraz həm idmançıların hazırlanmaq səviyyəsinə görə təbiətin rahat bir vaxtıdır. Bilirsiniz ki, qış aylarında çox soyuq olduğuna görə idmançılar əsasən bu isti ölkələrə üst tuturlar. Bilirsiniz ki, Taylandda bizim idmançılarımız çox soyuq gedir orada, qış aylarında orada təlim məşq toplantılarında iştirak edirlər. Və yay aylarında ən çox fiziki hazırlığa daha çox üstünlük verirlər. Əsasən payız aylarında, yaz aylarında bu yarışlar da bir çox o zamanlara düşür. Dünya çempionatları, Avropa çempionatları, turist hər hansı bir dövlətdə olanda onun turistik şəhərlərinə düşür. Elə bir zamana salırlar ki, orada otellərin sayı çox olur və turistlərin sayı az olur qış aylarında, payız aylarında. Hər şey nəzərə alınır. Ona görə də idman yarışlarında məhz bu vaxtlara təsadüf edir, həm də ilin sonunda təsadüf edir payız aylarına. Onun üçün də bu vaxtları yarışların sayı çox olur. İndi qəşəm Məmmədov. Maraqlı başladılar belə rəvanda. Döyüşü belə aktiv başlaması, o yəni ki, qələbəni əldən vermək istəmir. İndi Rəhim Əliyevə bir dəqiq zərbə vurdu əlindən. Təbii ki, dönərək ayaq zərbəsi də çox təhlükəli idi. Ayaqlarından da çox aktiv istifadə edir.
Bəli, Qəşəm Məmmədov ayaqlarından da bayaq dediğim için yaxşı istifadə edə bilirim. Rəhim Əliyevin də çox əlinlə çox dəqiq ağır zərbələri var. Yəni burada bir zərbə bayaq qeyd etdiyim kimi görüşün taliyyini həll edə bilər, amma təbii ki, idmançılar bir-birlərini tanıyırlar və bilirlər ki, ehtiyatı əldən vermək olmaz. Ringin kənarında yaxın məsafədə mübarizə getdi. Dizlə zərbə vurmağa çalışır və bu zərbələrə Rəhim daha çox üstünlük verir. Qəşəmdə biraz az görürük sanki. Ayaqlarla yaxşı işləyir, amma diz zərbələri Bəli, hər dəfə də fırlanıb zərbə vurmaq istəyir. Qəşəm ayaqlarla çox yaxşı işləyir. Rəhim Əliyev əsasən əl zərbələri və yaxın məsafədə diz zərbələrindən istifadə etməyə çalışır. Burada Qəşəmin ayaq zərbələrindən istifadə etməyi təbii ki, Rəhim Əliyevə əl zərbələrindən istifadə etməyə çətinlik törədir. Bloklaşdırır bir növ, yəni yaxın Biraz da Qəşəm Məmmədov biraz hiss olunur ki, Rəhimdən daha çox aktivdir və daha çox deyək ki, zərbələr atır. Amma Rəhim Əliyev də təcrübəli bir idmançı olaraq təbii ki, bu zərbələri həm müdafiə olunur peşəkar zasında, həm də ki, qarşılıq verir. Hələ ki, bayaqdan izlədiyimiz döyüşlərdə elə bir dəqiq saatlıq zərbələri rast gəlmirik. Amma təbii ki, bu zərbələrin də idmançıya böyük təsiri var. Təpiklə, ayaqla vurulan zərbələr əgər bir biləncə və qola dəyirsə, o da idmançının əzələsini əzir və bu idmançı fiziki hazırlıqda zəiflər. İndi deyəsən, Rəhim Əliyevin qaşında problem yaranıbdır. Yəqin ki, həkimlərimiz müdaxilə edəcək. İndi təbii ki, bu mərkəz hakimindən asılıdır. O döyüşü davam etdirməyə məsləhət bildi. Demək olar ki, son anlardır. Bəli, son anlardır. Burada idmançının öz fiziki hazırlığı yəni yaxşı səviyyədədirsə, təbii ki, döyüşün də axır saniyələrində bir üzə verəcək. Döyüş başa çatdı. İndi hakimlərimizin qərarını gözləyək. Döyüşün ümumi nəticəsinə baxanda təbii ki Rəhim Əliyevə nisbətən Qəşəm Məmmədovun döyüşü daha çox hakimləri cəlb edib. Onun həm hücumda olmağı və həm daha çox dəqiq zərbə vurmağı təbii ki hakimlərin gözündən qaçmayacaq. Yenə də ən yadda qalan anları rejissorlarımız bizə göstərirlər. Döyüş isə yekunlaşıb və biz hakimlərin nəticəsini gözləyirik. Yekun nəticə necə olacaq? Qəşəm Məmmədov yoxsa Rəhim Əliyev? Hörmətli xanımlar, cənablar, bizim əsrimizmi? Beləliklə, 75 kilogram çəki dərəcəsində izlədiyiniz möhtəşəm döyüşdə hakimlərin yetkili qərarı ilə rəqib üzərində qələbə qazanır. Ringin göy üçündə olan döyüşçü, Azərbaycanlı olan döyüşçü Qəşəm Qəşəm Məmmədovun qələbəsini qeydə aldı hakim.